Gələ-gələ pilləkənləri sayırdım. Düz 177 pillə elədi. Bəs görəsən, nəyə görə bura 40 pilləkən deyilir? Bura şəhərin ən gözəl yeri olmaqla yanaşı, həm də ən mistik və ən kədərli məkanıdır. Buranın hər qarışı yüzilliklərin sirrini özündə saxlayır. Bura ruhların məskunlaşdığı bir məkandır. Bir çoxları, xüsusilə gənclər, keçmiş Kirov heykəlinin yaxınlığındakı bu nəhəng daşın nə olduğunu bilmir. Bu qaya parçası xalq arasında Pirvənzərə adı ilə məşhurdur. Bir zamanlar 13 oktyabr 16:30'da